Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim, gözəl Azərbaycan xalqım. Sizləri yenidən Şuvalandan salamlayıram. Hal-hazırda olduğumuz ərazi Şuvalan parkdan aşağı düşəndə üzü dənizə tərəf yoldan, əsas yoldan 250 metrlik məsafədə yerləşən belə bir bağ evini sizlər üçün təqdim eləyəcəm. İndi keçəcək içəri. Mən sizə bu həyət tərəfini göstərmək istədim. Maşın saxlaya biləcəyiniz geniş bir ərazisi var. Gəl indi keçək içəri. Həyətə də 3 maşın, 2 maşın rahatlıqla yerləşir. Bax, bu gözəl bağ evinin təqdimatına gəlmişik. Sol tərəfdə söhbətgahını görürsünüz. Söhbətgah isti döşəməlidir. Yay aylarında da, qış aylarında da rahatlıqla istifadə edə bilərsiniz. O başqadan manqalıdır. Sol tərəfdə hovuzunu görürsünüz. Sadəcə olaraq yekunlaşmadığı üçün hələ hovuzu doldurmayıblar. Pləkəni falan qoyulmayıb. 7 metr uzunluğunda, 350 enində, 160 dərinliyində hovuzudur. Burada su filtre sistemi, hovuzun filtre sistemi burada yığılıb. Yanında da 10 tonluq su anbarı var. Gördüyünüz kimi yaşıllığı da məncə kifayət qədərdir. Sadəcə olaraq biz hər zaman deyirik, bunlar yeni bağlar olduğu üçün böyük ağaclar yoxdur, təəssüf ki. Amma inşallah hər kim alsa ağacları özləri böyüdərlər. Ya Allah, daxil olduq, geniş bir holu var. Uzunluğu da məncə kifayət qədərdir. 6 metr uzunluğunda bir xoldur. 2 metr 50 santı enində enidir. Sol tərəfdə daxil olan kimi mətbəxtdir. Mətbəxtdən bayra bir dənə çıxışı qoyulub. Gördüyünüz kimi burada qapı var. Əgər kimlərsə desə ki, mənim üçün mətbəx kifayət eləmir. Yəni, bura qədər yer qoyulub. Bunu da bağı hər kim alsa, bağ sahibi hədiyə eləyəcək o meybəldə əlavəndə. Burada gördüyünüz kimi 40 kvadratlıq bir zalı var. Zaldan həyət görüntüsüdür, yaşıllığa baxır. Tavanın hündürlüyü 3.60-dır bu arada. Onu da qeyd eləmiş olaq. Ev tam isti döşəməlidir, sənədləri qaydasındadır. Divar kağızlarından istifadə olunmayıb evdə. Tam boyadır. 18 kvadratlıq bir yataq otağı. Yoruldum, o qədər tez-tez danışdım. İkinci yataq otağı da 20 kvadratlıq bir yataq otağıdır. Burada ümumi santar qovşağı var. Evin gördüyünüz kimi qapıların hündürlüyü 2.60-dır. O qədər tez-tez danışıram ki, çaşıram. Burada da 25 kvadratlıq bir yataq otağıdır. Buradan da özünün santar qovşağıdır. Evdə yataq otaqları olsun, zal fərq etmir. Hər bir yerdə divar kağızından yox, boyadan istifadə olunub. Bunu da qeyd eləyək yenidən. Gəl, burada yadıma düşmüşkən bunu görməmişdim. Burada çamaşır xanasıdır gördüyünüz kimi. Qəşəng, hər kim alacaqsa xeyirli uğurlu olsun. Əla deyək, əla düyməsinə toxunaq. Like-larınızı, kommentlərinizi gözləyirik. Abunə olmamışsa, abunə olmağınızı da gözləyirik. Gəl, sağollaşaq, gəl. Gəldik bir videomuzun daha sonuna, dəyərli izləyicilərim. Yenidən qeyd edirəm, Şuvalanda 4 sotun içində 160 kvadratlıq, bax bu gördüyünüz gözəl bağ evini sizlər üçün, like qoyanlar üçün gəlsin, 260 min manata təklif edirik. Təbii ki, real alıcılarımıza endirim olunacaq. Allah hər birinizə bundan daha yaxşı, daha gözəl evlər nəsib eləsin inşallah. Sağ olun, özünüzdən müğayyət olun. İnşallah yeni videoda görüşmək ümidi ilə. Hələlik.